Azərbaycanda D vitaminini səhv təyin edirlər. Uzmandan xəbərdarlıq. D vitamini defisiti uşaqdan böyüyə kimi hər kəsdə aşkarlanır. Bugün hansı həkimə gediriksə, birinci bu analizi verdirir və D vitamini təyin edir. Orqanizmin il boyu bu vitaminə ehtiyacı var. Biz onu lazımı qədər günəş və qidalardan ala bilmirik. Lakin məlum olub ki, ucdan tutma hamıya təyin edilən D vitamininin qəbulunda səhvlərə yol verilir. Medisina az xəbər verir ki, artıq dünyada alimlər təkcə D vitamininin təyini yetərsiz hesab edir. Videoya keçməzdən əvvəl bu tərz sağlamlığınıza yararlı bilgilərlə zəngin olan videolarımızın davamlı olması üçün videonu bəyənməyi, kanalımıza abunə olub bildirimləri açmağı unutmayın. Azərbaycanda da bu səhvlərə yol verilir. Yüksək miqdarda D vitamini təyin edilir. Amma bu xəstənin bədənində yetəri qədər K2 vitamini, maqni və kalsium olmaması nəzərə alınmır. D vitamini bədəndə tək başına fəaliyyət göstərmir. Onun reaksiyalar zəncirinə daxil olub, kalsiumu mənimsəməsi üçün maqni və K2 vitamini lazımdır. Uzmanlar D vitamini təyin edilərkən yanaşı olaraq K2 vitamini və maqni qəbulunu da vacib hesab edir. Eləcə də yüksək dozada D vitamini alan xəstə, xüsusən uşaq və yaşlılar kifayət qədər kalsium qidalar yemirsə, D vitamini kalsiumu sümüklərdən çəkib qana sıçradır. D vitamini kalsium və fosforun mənimsənilməsi, sovrulmasına cavabdehdi. Əgər bu iki mineral orqanizmə qəbul edilmirsə, defisitdirsə, o zaman sümükləri təkcə D vitamini ilə möhkəmlətmək mümkün olmayacaq. D vitamini K2 ilə bərabər alındığında onun əmilmə faizi artır. K2 vitamini qan laxtalanması və normal sümüklər üçün vacibdir. Ona görə də hamının yol verdiyi səhvlərə siz yol verməyin. Yüksək dozalarda D vitamini qəbulu isə bəzi mənbələrdə düzgün hesab edilmir. Defisit olsa belə günlük 5000 doza müntəzəm, tədricən alınması daha yaxşıdır. Nəinki aşırı yüksək dozanın birdən qəbulu. D vitamini azlığı yorğunluq, halsızlıq kimi əlamətlər verir. Qışdan yaza keçəndə ciddi defisit olur.